Yani oradasa biz geldiğimizde artık dediler 15 dakika da getirilir. Ve ben vekil kimi görüşmeye cəhdlədim, imkan vermədilər. Yani aslında özüm de məlumluğu hesab eləmirəm. Sadəcə onu uzaqdan olsam bir görmək istedim. Onun sağlamlıq durumunu, hayatına təhlükəli durumun olub-olması şəxsən öz gözlərimlə görmək istedim. Ama burada bize məlumat verdiler ki, yaxşıdır, quş yerindədir. Hal-hazırda intensiv nəzarət altında. Hal-hazırda intensiv xidmətin əməkdaşlarının nəzarət altında gətirir. Bəli, bəli, qayda belədir. Qayda belədir ki, belə də olmalıdır. Bu həkim. Tofiq Yadır lideri Azlıq Akışasında iştirak edənlər dövlət arasında bizə gəlir. Onlar da gəliblər. Bugün Azlıqın 10-cu günündür. Hal-hazırda normalam. Sadece çok dəyərləşdirə olmaq üçün ürəyimiz durmadı, burada olmadı, burada boşluydu. Hazırda onunla bağlı her hansı bir haber alabilmişsiniz mi vəziyyətiyle bağlı? Özümüzle buradayız. İnşallah bir şey yapabiliriz. Bəs acılığınız ne vaxta kadar devam edecek? Acılığımız yani Tofiq Bey azadlığa çıkana kadar. Sağ olun. Sağ olun. Sizin de vəziyyətiniz çok yaxşı. Yola davam. Tofiq Bey'in yazıq aksiyasının dayandırmasını gözləyirik. Ya da Tofiq Bey'in yəqin ki, ən qısa vaxtda ən azından azadlığa çıxmasını gözləyirik. Çox güman ki, azadlığa gözləyirik. Hələ ki, biz də gözləyirik. Çünki Adil Qeybullah onu müayinə edir və bəzi tibbi müdaxilələr edir. Hələ ki, gözləyirik. Amma qeyd edim ki, yəni Tofiq Yadırlı acılığı dayandırmıyor. Yenə acılıq edir və çünkü dünənki görüşündə də Adil Qeybulan ata ilə görüşündə də bildirib ki, yəni istəyir tələb edir ki, yəni sistemdə qida tərkibli nəsə olmamalıdır. Ancaq o şərtlə dünə razılaşmışdı sistem köçürülməyinə və bu gün də o şərt keçərlidir. Tofiq Yavrı yenə xəstəxanada olsa belə və yenə də o acılıq aksiyasına davam edir. Sadəcə həkim biz onu Avropa məhkəməsinə yazmışdıq ki, biz istəyirik ki, bu dönəmdə bizim öz həkimimizin müayinə eləsin onu bu acılıq dönəmdə. Həm də onun müşahidəti altında olsun ata. Yəni ona görə Tofiq Yavrı bu gün buradadır. Həm də Avropa Məhkəməsindən dövlətə tələb gəlmişdi ki, ayın 15-nə kimi Tofiq Yavrı təcili mülkün xəstəxanaya köçürülməlidir və bugün onu icra ediblər və biz o məlumatı qəfil Facebookdan oxuduq, çünki bizə də belə bir məlumat verməmişlər. Amma qeyd edim ki, yəni Tofiq Yavrılı bugün bu xəstəxanadadır, o demək deyil ki, o azadlıqdadır. O yenə xəstəxanada olsa da yenə də həbsdədir və bu onun təhlükəsizliyini nə hakimiyyət cavab verir, bütün məsuliyyəti o daşıyır və indi bilməm necə olacaq. Yəni Tofiq Yavrılı yenə də acılı davam etdiyinə görə mən bilməm ki, indi bundan sonra nə olacaq. Ən azı biraz ona görə rahatıq ki, həkim kontrolundadır, həkim müşahidindədir. Çünki bugün də telefonla danışanda, hətta Tofiq Yavrılı üçün ora gətirilən xüsusi mülki həkimlər belə ataya deyiblər ki, bəs hər an komaya düşə bilərsən və biz buna görə çox qorxuruq, narahatıq. Bunun da böyük təsiri olub yəqin ki, hakimiyyətin ki, tez bir zamanda onu xəstəxanaya köçürülsün. İndi gözləyirik ki, Adil Qeybullah müayinədən gəlsin və son durum nədir, ondan öyrənək. Biz də sizin kimi heç bir məlumatımız yoxdur, gözləyirik. Yəni, məlumat üçün deyim ki, dünən biz penitensiar xidmətdə olduq və Tofiq Bey orada müayinə etdik. Təbii ki, onun durumu ilə bağlı dünən mən açıqlama vermişdim və müəyyən həyati problemlər yaşanmasın deyib. Təbii ki, qida maddələri kənar, müəyyən dəstək müalicəsi orada aparıldı və yenə daxili infuziya kimi. Və bu gündə həmin orada biz penitensiar xidmətinin həkimləri ilə məsləhətləşdik ki, bu dəstək müalicəsi aparılsın və çıxandan sonra jurnalistlər də oradaydı. Yəni, mən intervyu verəndə
prezidentə şəxsən müraciət elədim. Öz adımdan bir ziyalı kimi Cütov bəyin indiki dövrdəki müşahidəsi və müalicəsi şəxsən mənim nəzarətim altında mülki xəstəxanaların birində davam etdirilsin. Təbii ki, bu onun hələ azad olunması anlamına gəlmir. Yəni elə bil ki, biz oradakı palatanı bura köçürmüşük. Çünki burada da o konvoy altındadır. Lakin buna biz bugün yəni danışıqlar getdi intensiv və sağ olsunlar ki, buna müsbət reaksiya verdilər və Tövbə bəy biz bugün bura köçürdük və bir, artıq 1-2 saatdır biz oyla məşğuluq, analizləri götürdük, qan təhlilləri. Onlar haqqında səhər mən tam təfsilatına məlumat verəcəm. Müəyyən dəstək müalicəsi apardı və acılar aksiyası keçirən şəxsə lazım olan bütün qaydalar hamısı yoluna qoyulmalıdır. Çünki həbsxanada onun çəkdiyi acılar aksiyası əslində müəyyən prosedurların kobud pozulması ilə indir. Çünki o duz məhlulu qəbul eləmirdi, adi su qəbul edir. Bu da çox ciddi təhlükədir. Ürəyin qəfləti dayanmasına gətirib çıxara bilər, trombemboliya gətirib çıxara bilər və s. O baxımdan da bu aksiyanı mən uzun müddət bilirsiniz ki, qəzet redaktorların acılar aksiyasına rəhbərliyə eləmişəm. Həldə bu aksiyada müəyyən bir təcrübə var. Bu baxımdan istəyirik ki, heç olmasa bu aksiya bizim nəzarətimiz altında köçsün. Yəni, onun bura köçürülməsində məqsəd budur. Ona görə sosial şəbəkələrdə və s. başqa bir yozunlara heç bir ehtiyac yoxdur. Və düşünürəm ki, biz şairlər dalınca yox, reallıqlarla və Tövbə bəyin həyatını xilas eləmək arxasında getməliyik. İlkin müayinə üçün onun səhhətini necə dəyərləndirirsiniz, yəni vəziyyəti mən necədir? Mən düşünürəm ki, Tövbə bəy kifayət qədər mətin adamdır. Yəni o heç vaxt mən onun sızıldağlarını görməmişəm. Səhhətində olan bütün problemlərə rəğmən, əlbəttə onun mən hətta indiki durumda onun durumu potensial ağır kimi dəyərləndirilir. Ona bax, mənə soruşanda yavaş da olsa deyir, yaxşıyam. Yəni, amma bu deməkdir ki, bu adamın psixoloji sabitliyi, o əzimkarlığı, mətinliyi onun somatik problemlərini qat-qat üstlədir. Bu da onun həm də şəxsi keyfiyyət göstəriciləri kimi dəyərləndirilə bilər. Mən durumu təbii ki, ağır dəyərləndirirəm. Çünki 10 gün aclıq edən insan durumu necə ola bilər? Və mən inandırım ki, belə bir aclığa, yəni bu suisid aclığıdır əslində. Ölüm aclığı. Ona görə ölüm aclığıdır, bəli. Və belə aclığa elə Tövbə bəy kimi bir mətin insanlar dözə bilər. Amma hesab edirəm ki, biz hamımız, təbii ki, mən onun həm dostu kimi, həm əqidə yoldaş kimi, həm də həkim kimi ondan dəfələrlə xahiş edirəm ki, bu aclığı dayandırsın. Ən azı heç olmasa normal aclığa, yəni nisbi aclığa keçsin bu müəyyən qida maddələrini. Amma o israrlıdır bu məsələdə. Amma biz onun bura gətirməkdə əsas məqsədimiz hansı ekstremal durumda ona lazımi yardımların göstərilməsindən ibarətdir. Və təbii ki, biz onun bütün səhhətini çox ciddi müşahidə altına saxlayacaq. Tövbə bəyin bura köçürülməsindən başqa bir məqsəd ola bilməz. Hüquqi prosedurlar, onun vəkili, təbii ki, Nigar xanım bu məsələdə vəkili qədər fəaldır, bilirsiniz. Bunlar həyata keçirirlər və keçirilir. Mən əminəm ki, Allahın köməkli ilə bu iş müsbət istiqamətdən Tövbə bəyin yəni istəkləri çərçivəsində, həm də ümumiyyətlə onun səhhətinin normal olması çərçivəsində öz həllini tapacaq. İlkin olaraq hansı yardım göstərildi ona bura gələndən? Göstərilən yardım ürək damar sisteminin dəstəyidir. Qanın təbii ki, durulaşdırılmasıdır, infuziyadır, baş verən hipovolemiyanın aradan qaldırılmasıdır, dehidratasiyanın, yəni maye çatışmazlığının aradan qaldırılmasıdır. Amma biz onda həm də bilirsiniz ki, glukozanın azlığı var. Bədəndə. Ona biz artıq dəstək verə bilmirik, çünki bu qidalanma anlamına gəlir. Qalan məsələlərin hamısı nəzarətdədir. Özü ilə danışdınız, yəni nə dedi sizə? Mən səhərdən onun yanındayım, elə oradan düşünüşəm. Yəni, ümumiyyətlə, sizə və yaxud da cəmiyyətə çatırmaq istədiyi hər hansı bir sözü var idi. Həmişə cəmiyyətə mesajı, salamlar, möhkəm olmaq, mübarizənin davam etdirilməsi. Yəni, acılığın davam etdirilməsi ilə bağlı hər hansı bir fikri oldu mu? Bilirsiniz, mənim əsas məqsədim odur ki, hüquqi məsələlər çözülənə qədər bu proses onun səhhətində ciddi bir problemlər yaşanmasın, təhlükəli problemlər, əslində onun bir dostu kimi.
Və Allah eləməsin, hər hansı bir ekstremal durum yaranarsa, təbii ki, dərhal onu müdafiə edəcəyik. O baxımdan donumuz bura köçürülməsinə xahiş etmişik və sağ olsunlar ki, onu təmin edirik. Hal-hazırda konvoy nəzarətində içəridə yoxsa? Bəli. Konvoy nəzarətindən əlavə xüsusi həkim var mı? Konvoy yəni orada nəzarətli olur. Xüsusi vəziyyətin necə? Xüsusi həkim var mı əlavə? Yəni növbətçi həkim daim onun nəzarətində? Bəli, var. Amma heç kim ona heç bir prosedur apara bilməz. Mənim icazəm olmadan, yəni bu cür razılaşdırma var. Heç kim. Bütün oğurulan iğnələr, dərmanlar, hamısı nəzarətdədir. Hamısı mənlə razılaşdırılır. Mənim yanımda icra olunur. Bəs həkimlər necə? Pintensiyarın həkimləri buradadır mı? Yoxsa ancaq bu klinikanın həkimləri var? Artıq mülkü xəstəxanada olduğu üçün onlara ehtiyac yoxdur. Doktor sizləndir. Amma o müşayiət olunub, o müşayiətlə gətirilib bura, həkim müşayiəti ilə. Həmin Təcridxananın baş həkimi onu müşayiət edib gətirmişdi bura. Bu təbii ki, bizə təhvil verəndən sonra qayıtlı gedir. Hazırda reanimasiya şöbəsində deyil, yoxsa? Bəli, reanimasiya şöbəsində. Biz onu bir gün reanimasiyada saxlayırıq. Doktor, kimsə bir gün sabah çıxardaşı adi qalar. Adil bəy, siz içərarlar. Telefonla. Əlavə etmək istədiyiniz, hər hansı bir sözünüz varsa buyurun. Mən hesab edirəm ki, xüsusi narahatçılıq əsas yoxdur. Tofiq bəyin hər halda səhhəti burada daha etibarlı əllərdən nəyin ki orada? Nə mənada orada? Orada da ona çox yaxşı münasibət vardı. Özü də onu indi deyəcək sizə. Çünki dünəndən o köçülmüşdü hərbi sanitar hissiyə, sanitar tibbi hissiyə. Sadəcə olaraq burada daha çox imkan var ki, ona nəyisə yardım göstərsin, nəyin ki orada o baxımdan. Mən deyirəm ki, burada daha etibarlıdır, çünki bilgi imkanlar burada daha çoxdur. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. İcazə verin. Təcili azıq eləmək olmaz.